Salam əzizlərim, mən bugün sizlərə insanın biopoliyasının, bioenerji sahəsinin zəifləməsi nəticəsində yarana biləcək ilkin iki xəstəlik haqqında danışmaq istəyirəm. İlk öncə nəzərinizə çatdırım ki, keçən videolarımızın birində də mən sizə hər bir insanın bioenerji sahəsinin olduğunu, ümumiyyətlə insan bədənində enerjinin olduğunu nəzərinizə çatdırdım və ispatını verdim. Bugün isə həmən o bioenerji sahəsinin pozuntusunun əmələ gəlməsindən, yəni bioenerji sahəsində pozuntunun əmələ gəlməsindən yaranan ilki xəstəliklər haqqında danışmaq istəyirəm. Birinci xəstəlik duzlaşmadır. Bədənin duzlaşma, öddə və bağırsaqlarda olan daşlaşmadır. Aha. İlk öncə istərdim ki, sizə fizikadan bir nümunə gətirim. Fizika dərsliyində, orta məktəbdə fizika keçərkən, fizika dərsliyində biz anod və katod deyilən fizikadan terminləri işləmişik. Gəlin bir stəkan götürək, yaxud da hər hansı bir qab götürək, onun içərisində su qoyaq və ora anodla katodu yerləşdirək. Bildiyiniz kimi anod müsbət, katod mənfidir. İndi suyun tərkibində, hər bir suyun tərkibində müsbət yüklü, yaxud da ki, mənfi yüklü, ümumiyyətlə ion şəkildə duzlar var. Yəni duz molekulları ion şəklində olur və suyun içərisində olur. Və biz ora anod və katodu verək. Anodla katodu verdikdə onlardan ikisindən birini götürək. Yax, anodu və yaxud da katodu ki, orada o dövrü olmasın. Və bu zaman biz nəyə görəcəyik? İon şəklində olan duz molekullarının üzərindəki enerjini, yəni üzərindəki yükü anod yaxud da katod öz üzərinə çəkəcək və həmən o ion şəklində olan duz molekulları kristallaşmağa başlayacaq. Və kristallaşmağa başlayaraq birləşəcək birlikdə duz kristalları, sonra isə daş əmələ gətirəcək. Bu qədər asandır. Eynən insan bədənində də enerji zəiflədikdə bizim qanımızda, damarlarımızda olan qanımızda eynən də bildiyimiz ki, insan bədəni 80% sudan ibarətdir. Hansı ki, bax, bu xətt boyunca, yəni bura qədər sudan ibarətdir. Demək, həmən bu bədənimizdə olan bu su molekulları və qanımızda olan o ion şəkilli duz molekulları, yəni ümumiyyətlə bədənimizdə olan duz molekulları enerjinin zəifləməsindən çökür, yükünü atır və kristallaşma, duzlaşma yaradır. Bu isə öddə və böyrəklərdə baş verir. Bundan əlavə olaraq bizim bağırsağımızda enerji zəifləməsindən toksidləşmə əmələ gəlir və bu toksidləşmə bizim beynimizi zəhərləyir. Və beynimizi zəhərləyərək bizə stres, əsəb, depressiyanın yaranmasına səbəb olur. Yəni, bir sözlə, bədənimizin enerji sahəsinin zəifləməsi ilə bədənimizə duzlaşma, daşlaşma, oynaqlar arasında kirəcləşmə, damarlarda kirəcləşmə, bağırsağımızda toksidləşmə və toksidləşmə nəticəsində beynimizdə əsəb, stres, gərginlik, depressiya, panik atak, şizofreniya, ruhu xəstəlik kimi xəstəliklərin əmələ gəlməsi baş verir. Çünki beyin zəhərlənir. Bir alimlərdən birinin, Nietzsche-nin apardığı elmi araşdırmalar nəticəsində belə bir nəticə əldə olunmuşdur ki, demək, həmən alimimiz ruhu əsəb xəstələrinin yerləşdiyi bir xəstəxanadan 10 ən ağır ruhu xəstəni götürür və onları 10 gün müddətində, yəni bir neçə gün müddətində, yəni müəyyən bir seanslar ərzində, gəlin belə deyək, imalə edir. Yəni, mədə bağırsağını yuyaraq təmizləyir. 10 nəfərdən cəmi 9-u sağalır. Tam olaraq sağalır. Heç bir stres, əsəb gərginliyi, ümumiyyətlə heç bir ruhu xəstəliyi olmur. Yalnız birindən başqa. Və beləliklə, belə nəticəyə gəlinir ki, bugünkü gün bizim bağırsağımızda da yaranmış toksidləşmə bizim beynimizi zəhərləyib, bizdə hətta ruhu xəstəliyə qədər apara bilir. Əzizlərim, çalışın, gününüzü pozitiv başlayın, günə gülərək başlayın, gününü pozitiv keçirin və pozitiv olaraq sonlandırın ki, bədəninizin enerjisi, aurası heç zaman zəifləməsin və bu xəstəliklərin heç biri sizdə olmasın. Baş vermiş hər hansısa bir negativ vəziyyətdə özünüzü güldürə biləcək bir şeyləri düşünün. Məsələn, hər hansısa bir gülməli pozitiv videolara baxın, pozitiv şəxslərlə.